Azərbaycanda gömrük orqanları dedikdə insanların fikrinə gələn regionçuluğun ən çox çiçəkləndiyi yerdə qohumbazlıq, yerlibazlıq və monopoliyanı yaradan əsas amillər. Sabiq millət vəkili Nazim Bəydəmirli bir neçə gün bundan öncə sosial şəbəkə hesabında gömrükdə baş verən qanunsuzluqlar və monopoliya haqqında status yazaraq öz narazılığını bildirib. Kanalımıza müsahibə verən Nazim Bəydəmirli deyir ki, ölkədə kiçik və mikro sahibkarlıq istisna olmaqla bütün böyük biznes inhisarı alınıb. Azərbaycan o ölkələrdəndir ki, çox təəssüf edirəm ki, sahibkarlıq dedikdə əsas olaraq məmur sahibkarlığı başa düşülür. Və kiçik və mikro sahibkarlıq istisna olmaqla bütün böyük biznes, belə demək isə, inhisarlaşıb. Və çox xoşhal idi ki, cənab Prezident İlham Əliyev İqtisadiyyat Nazirini təyin edərkən öz dilindən ölkədə olan məmur sahibkarlığından və biznes dözümsüzlüyündən danışmağa üstünlük verdi və İqtisadiyyat Nazirliyinə tapşırıqlar verdi ki, biri sahibkarın boğazına məmurları nəzərdə tutur, gəlir gizəli kimi yapışır, onun qanını sorur. Bu barədə kifayət qədər mətbuatda şərhlər verilib. Təbii ki, ölkənin sahibkarı nə qədər varlı olsa, ölkə bir o qədər varlı olacaq. Ölkənin sahibkarları nə qədər çox iş görsələr, nə qədər ələvə dəyər yaratmış olsalar, bir o qədər dövlət büdcəsinə vəsait ödəniləcək. Bu baxımdan, mən hesab edirəm ki, Azərbaycandakı bugün sahibkarlığın vəziyyəti heç də ürək açan deyil. Mən 2012-ci ildə mənim sahibi olduğum xarici investisiyalı şirkət Ataxan Dəmir Sənaye Bakı Steel Company deyilən şirkət tərəfindən reyder hücumuna məruz qalıb və bir neçə il o iflic vəziyyətdə qalıb, bizə külli miqdarda vəsaitimiz ziyana düşüb və mən məcbur olmuşam biznesin bir hissəsini qonşu ölkələrdən birinə keçirmişəm. Və bu da, yenə təkrar edirəm, ona baxmayaraq mən həmişə Azərbaycan sahibkarlarına səsləmişəm ki, xaricdə yaşayanlara öz vətəninizdə iş yerləri daha çoxaldın və bu iş yerlərindən gələn vergilər hesabına bizim vətəndaşlar maliyyələşsin. Təbii ki, bu baxımdan mən son hadisələri müsbət qiymətləndirirdim və bunu bir praktikada, bir təcrübədə görün monopoliyaya son qoyulubmu? Gömrüklə bağlı mənim fikirlərim mətbuata və ictimaiyyətə açıqdır. Mən hesab edirəm ki, dünyanın bütün ölkələrində olduğu kimi gömrük komitə adında bir komitə olmamalıdır, gömrük xidmət olmalıdır və o əslində İqtisadiyyat Nazirliyinin və yaxud Maliyyə Nazirliyinin tabiçiliyində bir departament kimi formalaşmalıdır. Və Azərbaycanda gömrük orqanları dedikdə insanların fikrinə gələn regionçuluğun ən çox çiçəkləndiyi yerdə qohumbazlıq, yerlibazlıq və monopoliyanı yaradan əsas amillər. Çünki mən sizə iki rəqəmi deyim. O rəqəmlərdən biri ölkədə əlavə dəyər yaradılması ilə bağlıdır. Ölkədə əlavə dəyər, siz bilirsiniz, son 5 il ərzində də azalıb. Ancaq idxaldan olan əlavə dəyər vergisi çoxalıb, təqribən 2 dəfə. Bu onun göstəricisidir ki, bizdə gömrük tarifləri, gömrük siyasəti iqtisadiyyatı daxili istehsalı stimullaşdırmır. Bu sadəcə müxtəlif monopolistlərə əlavə dəyər yaradır. Onların dövlət büdcəsindən gizlədiklərini daha da astronomik edir. Nazim Bəydəmirli düşünür ki, gömrükdə verginin yığılmasının özü anormal bir haldır. Çünki vergini Vergilər Nazirliyi yığmalıdır, gömrük komitəsi yox. Bundan əlavə gömrükdə alınan rüsumlar süni şəkildə şişirdilir. Siz bilirsiniz ki, gömrük komitəsinin topladığı vəsaitlərin 77%-i əlavə dəyər vergisidir. Yol vergisidir və aksiz vergisidir. Adından da məlum olduğu kimi bu bir vergi növləridir. Bu baxımdan son zamanlar Dövlət Gömrük Komitəsi proqnozları yerinə yetirir deyərək, daha çox vergi gömrük rüsumları və vergilər toplayır deyərək, belə deyək, bir tərəfli informasiya gedir. Bunu mən ona görə açıqlayıram ki, əslində bu vergi növləridir və bunu məntiqlə vergi orqanları toplamalıdır. Bu baxımdan mən hesab edirəm ki, komitə sədrinin bir neçə bundan qabaq söylədiyi bir fikir hamı üçün bir siqnal idi ki, güya qonşu ölkələrdən ölkəyə idxal olunan məhsullar bəyannamə qiyməti aşağı göstərilir. Ancaq mən kontraktımızı, invoice-umuzu, lazım olan sənədlərin hamısını təqdim etməyimizə baxmayaraq, bizim aldığımız malın qiymətini
suyunu şişirdirlər. Yəni qiymət artımı Azərbaycanda, yenə də ona gəlirəm, qiymət artımını edən gömrük orqanlarıdır. Vətəndaş gedir hansı ölkədə və sahibkarlığın məqsədi nədir? Daha ucuz mal alıb, daha onu baha satıb, təbii ki, mənfəətindən də vergi ödəmək və bununla düz inkişafını təmin etmək. Sahibkar gedir hansı ölkədə ucuz mal varsa, keyfiyyətli mal varsa, onu gətirməlidir. Onun gömrük rüsumlarını ödəməli, sübut eləməlidir gömrük orqanına ki, mən bu malı bu qiymətə almışam. Gömrük orqanının əlində bizim verdiyimiz sənədlərlə o görsənirdi ki, bizim malı aldığımız qiymət və bunların tətbiq etdiyi bəyannamə qiyməti fərqlidir. Çünki bizim malı onlar qiymətini şişirdərək, belə deyək ki, bəyannamə qiymətini, biz faktiki onu almışıq, deyək ki, 300 dollara, gömrük orqanları deyir ki, yox, siz bunu 500 dollarla təmin eləməlisiniz, bəyan eləməlisiniz. Yəni 500 arada olan fərqdən onlar həm proqnoz göstərilərini güya artırır göstərməklə bazarda rəqabəti məhdudlaşdırırlar. Yerli istehsalçı da bilir ki, gələn mal daha baha bəyan olunacaq və daha o sahibkara da sərf edilməyəcək onu gətirməyə. Yəni mənim malıma o tətbiq edir bazar qiymətini, özünün havadan götürdüyü bazar qiymətindən gedir söhbət və digərinin, həmin monopolistin gətirdiyi mala isə yaşıl dəhlizlə buraxacaq onu. Yəni o mənimlə müqayisədə daha yaxşı mövqədə olacaq. O baxımdan mən bazardan sıxışdırılıb çıxacağım. Yəni mən dedikdə mən özümü nəzərdə tutmuram. Yəni arxasında məmur sahibkarı durmayan, monopolist olmayan şirkətlər beləcə bazardan sıxışdırılır. Nəticə itibarilə siz vətəndaşlar, mən, digərləri daha bahalı məhsul almağa məcbur oluruq. Nazim bəy Dəmirli deyir ki, gömrükdə baş verən bu qanunsuzluqlar mənzil bazarında da öz təsirini göstərir. Belə ki, ölkəyə gətirilən tikinti materiallarına tətbiq olunan bu süni qiymət artımı nəticəsində dövlət büdcəsinə daxil olan gəlirlər azalır. Sual olunur ki, ölkədə niyə mənzillər bahadır? Təbii ki, mənzilin tikintisində istifadə olunan armaturdur, sementdir, ikisi də monopoliyadır və digər istehsalçılar buradan bazardan sıxışdırılıb, yəni daxildə istehsalçılar. İdxalatçılar da bu yolla süni qiymət artımı ilə deyək ki, bazardan sıxışdırılır. Rəqabətin pis olması keyfiyyətin pisləşməsi deməkdir, qiymətlərin bahalaşması deməkdir, eyni zamanda dövlət büdcəsinə vəsaitlərin az toplanmasıdır. Siz təsəvvür edin, mən mal gətirmişəm, malın qiymətinə qoyduğum marjanın müqabilində mən illik mənfəət vergisi ödəyəcəm 20%. Əslində bu vəsait də dövlət büdcəsinə gedir, sahibkarlardan gedir söhbət. Ancaq gömrük rüsumu 10-15% tətbiq etməklə, yəni %15 gömrük rüsumu tətbiq etməklə həm də bunu məhdudlaşdırır. Bizim misalda, yəni açıq-aşkar mən onları statusda yazmışam, sənədlərlə sübut olunur ki, gömrük komitəsi heç bir səbəb göstərmədən sadəcə monopolistin şifahi tapşırığı ilə ölkəyə idxal olunan məhsulların, bu indiki halda dəmir məhsullarından gedir, onun bəyannamə qiymətini 500-550 dollardan götürməklə süni qiymət artırımı həyata keçirir. Və sahibkar da təbii ki, artan rüsumları, topladıqları, yəni o gömrük orqanının topladığı vəsaitlərin hamısını maya dəyərini utuzdurur və o bazara çıxanda daha baha satılır. Bu mənada monopoliya dünyada sübut olunmuş faktdır ki, heç vaxtı gömrük rüsumları ilə iqtisadiyyatı tənzimləmək mümkün deyil. Mən buradan hörmətli İqtisadiyyat Nazirinə və Prezident Administrasiyasından iqtisadiyyatla bağlı köməkçilərə səslənirəm. Hələ dünyanın heç bir ölkəsində gömrük tariflərinin yüksək olması ilə bağlı daxili istehsalı qorumaq mümkün deyil. Daxili istehsal rəqabət mühiti olduqda daha çox qorunur. Yəni, insanlar daha çox məhsul istehsal edilir, burada rəqabət yaranır, qiymət optimallaşır. Yəni, həm də keyfiyyət yüksəlir. Sabiq millət vəkilinin sözlərinə görə bu tip neqativ halların və sahibkarlığın inkişafına əngəllərin aradan qaldırılması üçün mütləq şəkildə prezident yanında sahibkarlıq qurumu yaradılmalıdır. Bu sahibkarları öz problemlərini birbaşa ölkə rəhbərinə çatdırmağa imkan verəcək ki, bunun da nəticəsində ölkədə sahibkarlıq inkişaf edəcək. Hesab edirəm ki, iqtisadiyyatın əsas göstəricisi olan əlavə dəyər vergisinin son illərdə dinamikasına siz baxmış olsanız, görəcəksiniz ki, mövcud gömrük siyasəti, gömrük tarifləri əslində iqtisadiyyata böyük ziyan vurur.
və bu gün ola bilər ki, gömrük proqnozları biraz artıq yerinə yetirirlər biz sahibkarların hesabına. Ancaq sabah birsü gün, yəni yaxın gələcəkdə bu ölkə iqtisadiyyatına ciddi ziyan vuracaq. Yəni bugün büdcə gəlirləri müvəqqəti olaraq arta bilər, ancaq sahibkarlar sıradan çıxdıqda, qiymətlər bahalaşdıqda, ölkədə bu insarçılıq yüksək olduğuna görə yerli sahibkarlar da öz bizneslərini xarici ölkələrə köçürəcəklər. Bununla da iqtisadiyyata daha çox ziyan vurulacaq. Və maliyyə Azərbaycan hansını ki biz deyirik, bu rəqabətli mühit olmadıqda, daxildə rəqabət olmadıqda, istehsal rəqabət olmadıqda da keyfiyyətli mal ortalığa çıxmayacaq. Yəni yenə də qayıdırıq Marksın nəzəriyyəsinə ki, kəmiyyət sonradan keyfiyyət göstəricisini alacaq. Nə qədər çox məhsul istehsal edən olsa ölkədə, bir o qədər həm keyfiyyəti yaxşılaşacaq, həm qiyməti optimallaşdıracaq. Qiymətin də optimallaşdırılması o deməkdir ki, vətəndaşlar hökumətdən narazı qalmayacaqlar, sosial müavinətlə bağlı ora-bura müraciət etməyəcəklər. Ona görə daha çox iş yerlərinin sahibkarlar tərəfindən açılmasını stimullaşdırmaq lazımdır. Ona görə mən hesab edirəm ki, prezident yanında bir sahibkarlıq qurumunun yaradılması və hesab edirəm ki, ölkə başçısının birbaşa sahibkarların, real sahibkarlardan mövcud vəziyyəti monitorinqini aparmağa imkan tapmalıdır və biz ölkə başçısına birbaşa bu problemləri, qarşılaşdığımız problemləri deməyə imkanımız olmalıdır.